Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda intihara cəhd hadisəsi olub. Referans Azın məlumatına görə hadisə Nərimanov rayonunda baş verib. 61 yaşlı Nəbiyev Ələkbər Xan Çobanoğlu yaşadığı evdə qarnına bıçaqla xəsarət yetirərək intihara cəhd edib. Məlumata görə o, psixi xəstəlikdən əziyyət çəkir. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.